Və Qurandan bir dənə ayə oxuyuram sizə. Bu ayə ilə də məsələni izah edirəm sizə. Davud peyğəmbərin vaxtıdır. Talut adlı bir nəfərdir. Yaxşı, Davuda yaxın insandır. Allah peyğəmbəri onu başçı təyin eləyib bir qövmün üzərinə. O qövm gedib mübarizə aparmalıdır Calutla. Talut müsbət, Calut mənfi. İndiki bu ordu çıxıb getməlidir mübarizəyə. Talut orada qayıt dedi ki, İnnallaha mubtəlikum. Allah sizi imtahan edir. Bir imtahanımız var. Nədir imtahan? Bir nəhərin. Bir çay var. İndi o rastlaşacağıq onu ilə. O çaydan içməyin. Su içməyin. Ah bu niyə belə içməyin də Allah istəmir. Başa düşürsən? Olmaz. Bəndə deyilsən, deyir olmaz. Yaxşı. Nə baş verdi? Bir qrup içdi. Peyğəmbər də əvvəldən dedi: "Fəmən şəribə minhu fəleysə minni." Kim ki ondan içsə məndən deyil, mənə aidiyyəti yoxdur. Bizdən ayrıdır. Daha doğrusu Talut dedi. Və mən ləm yət'amhu fə innehu minni. Bəli, kim heç ondan zərrə də az da olsa dadması o bizə aiddir. Bizdəndir. İllə mən ixtərəfə ğurfətən biyədihi. Bu hissəni tərcümə edirəm. Fəşəribu minhu illə qalil. Bu bir müfəssirin izahıdır, oradan izah verirəm sizə. Təəssüf olsun ki, çoxsu içdi, azı içmədi. Yəni çoxu imtahana nə oldu? Uzaq çıxmadı. Qoşunun bir qismi getdi. Azaldı qoşun. Ayrıldılar peyğəmbər o şəxsiyyətdən, Talutdan. Amma bir qismi biraz o sudan datdı, birazca. Bir qismi heç içmədi. 3 qism. Razısınız? Bir qismi tamamilə içdi. Heç onlar o öndəki imtahana heç imtahana heç girmədi də. Birbaşa çıxdı getdi. Biz qoşulmuruq sən. Çəkildi kənara. İkinci qrup heç içmədi, üçüncü qrup biraz içdi. Qaldı 2. Biraz o dodaqlarına o suyu vuranlar, heç dodaqlarına o suyu vurmayanlar. Nəticə nə oldu? Bu ayə çox maraqlı ayədir. Gəldilər, çatdılar, Calutla üzbəüz dayandılar. Calutla üzbəüz dayananlar huvə vəllezina amenu ma'ah qal la taqətə lənəl yevm bi Calut və cunudihi. Baxdılar, görürlər, qoşun çoxdur, böyük ordudur. Onlar ki biraz odan dadmışlar, o sudan qayıtdılar ki, bizlik deyir. O çətin olacaq bunlarla mübarizə apar. Onlar da bir həddəcən gəldi, bir yerdə qırıldı. Məsələ hələ tələsmə də o adama qiymət verəsən də. Filan kəs qardaşdır, hələ yəni qardaşdır. Deyən görə elə qardaşdır, bilirsən, yeyib içməkdə qardaşdır. Bəli, vəziyyət yaxşı geyir. Sənə görə sənə görəsə kimsə itirməyəcək, ona görə qardaşdır. Hə, sənə görəsə kimləri itirməlidir, orada qardaşdır yoxsa, orada biləcəksən qardaşdır yoxsa. Hələ nə yatdın, nə yuxuda görəsən deyir. Yaxşı, çatdıq. Çatdıq. Bunlar qayıtdılar ki, o sudan biraz dadanlar fikir verin, mənəvi halətlərinə təvəkkülləri itib. Onlar çoxdur ya. Biz nə edəcəyik? Biz azıq. Riyazi hesablamalarla baxdılar məsələyə. İlahi hesablamalarla deyil. Amma bir hissə ki var idi, heç içməmişdi. Qaləl-ləzīnə yazunnun ennəhum mulaqullah. Amma bir qrup insanlar vardı orada ki, onlar heç suya dodaqlarına vurmamışlar. Qayıtdılar. Kəm min fiətin qalilə, qələbət fiətən kəsirə. Biz axı tarix görmüşük. Nə qədər azlar çoxlara qalib gəldi. Bu söz. Üçün o imtahandan başuca çıxmışdılar. Diqqət elədiniz? Heç sudan nəinki içmişdilər, dodaqlarını da vurmamışdılar. O ilahi imtahandan uzaq çıxmışdılar. Gəldi bu imtahana nə etdilər? Uzaq çıxdılar, qayıtdılar ki, nə qədər azlar çoxlara qalib gəldi. Yadıma bu ayəni oxuyanda əvvəl fəzağa düşür. Gəldi suyu götürdü belə. Dedi İmam Hüseyn susuz mən bu sudan içərəm. Əlini boşaltdı. Doğrudan da o qəribə haldır. Adətən belə hesablasan, suyu adam içər ki, taqəti olsun, daha da yaxşı, güclü olsun. Allah deyir, yox içmə. Allahın qaydaları var. Ey. Biz təkcə bu materiyadan ibarət deyil. Biz iman gətirmişik ki, ümumiyyətlə ki, bizim ruhumuz var, həqiqətimiz var, qiyamət var, məad var, Allah var, tohid. Buna iman gətirmişik yoxsa yox? Bircə bu sual budur. Əgər sən mən buna iman gətirmişəm, Allahın çıxarları ilə yaşa. Çıxarları ilə yaşa. Allah çıxarları ilə yaşasın. Daha sənə deyiblər məsələn bu cür addım at. A, belə eləsəm nə olacaq ki? Elə eləsəm nə olacaq ki? Elə eləsən nə olacaq? Allah deyib belə elə də. Orada bilir də niyə belə deyib də sənə. Adı görsən məsələn bir dənə tutaq ki, sənə bir şifrə atırlar ki, ora pul vur günə. Bir dənə rəqəmi səhv vursan nə olur? Pul getdi başqasına ala da bilmirsən. Düzdür? Bir dənə rəqəm səhvi, məsələn neçə dənə rəqəm? Bir dənə rəqəm nə oldu? Pul getdi başqasına. Ala bilərsən. İndi yaxşısına istisna. Sən o hərif deyirsən, hərif söhbət eləyir. Görsən o səndən rəqəm söhbət eləyirlər, nəinki hərif. Bəzi valla bir dənə xırda addım təsiri varsa, Allah bilir bu söz daha effektivdir. Allah bilir yol budur. Düzdür, insan nəfsinin xüsusiyyəti budur. Mən rahat buraxın, öz istədiyim kimi eləyim. Bəzi insanlar da belə danışır deyənə, belə insanları sevirlər. Onu xoşladığı kimi danışır. Yox, ey, sən onu, bu da deyir çox filan kəs yaxşı insandır, savadlıdır. Yox, o sənin ona ki sən deyirsən savadlıdır, ona görə deyirsən bəzi vaxtlar ki, o sənin istədiyi deyir. Sənin nəfsin istəyir ki, hələ heç nə məhdudiyyət olmasın, hələ rahat olsun. O da onu deyir, ona görə xoşun gəlir ondan. Mən o mövzudan keçdim. Allah deyir bu sudan içmə, içdin, ümumiyyətlə imtahandan keçildin. Biraz içmisən, yarıyacan gəlmisən. Elə ki yarıyacan gəlmisən, çatmısan ordunun qarşısına. Orada deyirsən, "Ay yox, ay, bu nədir? Ay Allah, bunlarla biz mübarizə apara bilərik." Amma onlar ki heç sudan içməyiblər, üzü ağ çıxıblar. O öhdəlikləri ki boyunlarına düşmüşdü, icra eləyiblər. Bu öhdəliyi də icra eləyə bilirlər. Dəqiq bir dənə də bir söz deyim sənə. Müslüm gəldi Kufəyə. Boyunlarına nə gəldi Kufə əhlinin? Məsuliyyət. Müslüm imtahandan çıxmayanlar nə etdilər? İmam Hüseyni yarı yolda qoydular. Bu qədər məsələ bu qədər. İndi gəldim bu ayəyə. Qayıtdılar kəm min fiətin qalilə qələbət fiətən kəsirə biiznillah. Allahın izni ilə azlar çoxlara qalib gəlir. Vallahu mə's sabirin. Amma burada gəlir səbirli olasan. Allah burada gəlir səbirli olasan. Nə baş verdi? Müharibə baş verdi. Bu birlər də qoşuldular təzədən bunlara, görünən budur. Vuruşdular. Vələmmə bərazu li Calut və cunudihi, elə ki gəldilər müharibənin astanasına vuruşmağa, qalu Rəbbənə əfriq əleyna səbra. İlahi sənə qurban olaram. Nə olar bizə səbir ver, güc ver, bunlarla mübarizə aparaq. Və səbbit əqdamənə, ayaqlarımızı möhkəm elə. Nə baş verdi? Mənsurna aləl qovmil kafirin. Bizə nüsrət və nazil elə. Qeybi yardımı göndər. Qeybi yardım gəldi. Bunlar qələbə çaldılar. Deməli qeybi yardım nədən keçir? Özünün öhdəliklərin ki var o günə qədər onları doğru dürüst icra elə. 1. Səbirli ol. 2. Allaha sığın, Allah kömək eləyəcək bu üç. Və qələbə də çaldılar. Şükür olsun Allah. Bir ayədə ibrət ala bilərik bu ayədən. Vallah bu ayədən ibrət ala bilərik. Yəni sən məsuliyyətin var bugünkü öhdəliklər və bunu eləməsən, sabah böyük imtahanlardan heç vaxt çıxa bilməyəcəksən. Heç vaxt.